Azərbaycanda duzlu göllər əsasən Abşeron yarımadasında yerləşir. Masazır gölü isə onlardan müəyyən xüsusiyyətləri ilə seçilir. Çünki həm həcmcə, həm də deyilənlərə görə müsbət tərəfdən digərlərindən fərqlənir. Duzlu göl havası ağciyərin dərmanıdır bu. Yəni, ciyərində problem olanlar üçün burada yaşamaq çox xeyirdir deyirlər. Mənfi tərəfdəki bu kanalizasiyalar zaten 2 hafta dağıdırlar gölə, gözləmirlər. Bunun bilmirəm, təmizlənib gəlir, təmizlənməyib gəlir, sular hamısı. Qida sənayesi, eləcə də ətraf mühit üçün xüsusi əhəmiyyət kəsb edən belə göllərin çirkiləndirilməsi fəsadlara səbəb olur. Çünki bu, xüsusən axma su hövzələrində ciddi ekoloji problem deməkdir. Ümumiyyətlə, duz o canlı orqanizm üçün çox böyük əhəmiyyət kəsb edir. Çünki duzsuz heç bir maddələr mübadiləsi getmir. Orqanizm üçün çox əhəmiyyətlidir. Ona görə də, məsələn, Masazır gölün ətrafında, Masazırda böyük duz zavodu inşa edilib. Azərbaycan ərazisində duz istehsal olunur, tərkibi yodlaşdırılır. Ümumiyyətlə, oradan uyğunlaşan, orada yaşayan canlılar da var. Yəni, o duzlu həyat tərzində uyğunlaşmış orqanizmlər də var. Kənan Şahbələngöv, Azərlayev saytı, Masazır, Bakı.